Zaman ötdükcə texnologiyaların daha da təkmilləşdirilmiş modelləri meydana gəlir. NASA-nın yüksək texniki imkanlara malik Valkyrie adlı robotun müxtəlif avtomatik tapşırıqları yerinə yetirməyə iddialıdır. Baş, sinə, qol və diz hissələri kamera sistemi ilə təchiz olunan super qəhrəman ləqəbi verilən insana bənzər robotun batareyası bel nahiyəsində yerləşir və asanlıqla çıxarılıb yerləşdirilə bilir. NASA-nın baş mühəndisi Nicholas Radford iş prosesində insanlarla dostluq edən robotun əşyaların yerini dəyişməkdə və müxtəlif işlərdə sahibinə yardımcı ola biləcəyini qeyd edib. Çevik robotlar üzrə mütəxəssis ideyası Dəmir Adam filmindən götürülmüş Valkyrie-ni insandan öncə qırmızı planetə göndərməyi nəzərdə tutduqlarını da vurğulayıb. İlahə Cəbrayılova, Fərid Həşimov, Elm TV.